Qanında qatılaşma, damarlarında tromb olan insanlar səhər, günorta, axşam nə yeməlidir? Tromblaşmanın qarşısını alan və əritməyə kömək edən məhsullar hansılardır? Bugün sizinlə əksər həkimin demədiyi bəzi sirləri bölüşəcəm. Siz də bu videonu ürək-damar problemi yaşayan şəxslərə göndərərək onların sağlamlığını qoruya bilərsiniz. Dəyərli izləyicilərimiz, videolarımızın davamını görmək istəyirsinizsə, elə indi aşağıda yerləşən şərh bölümünə davam sözünü yazın. Bu bizə motivasiya verəcək. Tromblar qanda damarların içərisində əmələ gələn və insanın həyatını təhdid edən qan laxtalarıdır. Yapışdığı yerdən qopan tromb koronar arteriyaya daxil olur və qan axınını dayandıra bilir. Vaxtında tibbi yardım göstərilməsə, ölüm qaçılmazdır. Ağciyər arteriyasına daxil olan tromblar da insan həyatı üçün son dərəcə təhlükəlidir. Belə vəziyyətlərdə ölüm ehtimalı yüksəkdir. Bəs tromb nədən yaranır? 1. Oturaq həyat tərzi. 2. Şəkərli diabet. 3. Yüksək qan təzyiqi. 4. Varikoz damarları. 5. Düzgün olmayan qidalanma. 6. Siqaret asılılığı. Trombların əmələ gəlməməsi və mümkün mövcud laxtalardan xilas olmaq üçün düzgün rasyon vacibdir. Trombların qatı qandan və artan lipid təbəqəsindən əmələ gəldiyini də unutmamalıyıq. Buna görə də sağlam insanın gündəlik rasyonu az yağlı olmalıdır. Menyuda əsas diqqət zülallara yönəlməlidir. Lakin karbohidratlar olmadan da mümkün deyil. Onlar bədəndəki ən vacib metabolik proseslərdə iştirak edirlər. Buna görə də yağdan tamamilə imtina etmək olmaz. Onun miqdarını pəhrizdə minimuma endirmək kifayətdir. İndi də trombların əmələ gəlməsinə mane olan qidalar haqqında məlumat alaq. 1. Sarıkök. Sarıkök yeməklərə zəngin sarı rəng verən ədviyyatdır və xalq təbabətində qədim zamanlardan bəri istifadə olunur. 2012-ci ildə aparılan araşdırmaya görə sarıkökün tərkibində olan aktiv maddələrdən biri olan kurkumin trombun yaranmasına maneə törədir. Kurkumin iltihab əleyhinə təsirə də malikdir. Eyni zamanda ürək xəstəliklərinin və aterosklerozun qarşısının alınmasında da istifadə olunur. Gündəlik rasiona sarıkök əlavə etmək qan axıcılığını və damar sağlamlığını qorumağa kömək edir. Əsas yeməklərə və şorabalara sarıkök əlavə eləyə və ya sarıkökdən sakitləşdirici çay hazırlaya bilərsiniz. 2. Darçın. Darçın yeməklərdə tez-tez istifadə olunur. Tərkibində kumarin adlı bir maddə var. Darçın həm də qan təzyiqini aşağı salır. Artrit və ya digər iltihabi xəstəliklərin səbəb olduğu iltihablanmanı aradan qaldırır. Bununla belə mütəxəssislər tövsiyə edirlər ki, darçından qan duruldan vasitə kimi istifadə edərkən ehtiyatı əldən vermək olmaz. Yəni, darçın faydalı olsa da, onun həddindən artıq istifadəsi bədəniniz üçün zərərli ola bilər. 3. Sarımsaq. Yeməklərdə tez-tez istifadə edilən sarımsaq xüsusi dad və ətirlə yanaşı təbii antibiotik və antimikrobial xüsusiyyətlərə malikdir. Bəzi tədqiqatlar sarımsaq tozunun antitravmatik fəaliyyət göstərdiyini, təsirinin kiçik və qısa müddətli olmasına baxmayaraq qanı durulda biləcəyini aşkarlayıblar. 4. Zəncəfil. Zəncəfil sarıkök ilə eyni ailəyə aiddir. Tərkibində bir çox bitkidə rast gəlinən təbii birləşmə, yəni salisilatlar var. Salisilatlar tibbdə və kosmetologiyada geniş istifadə olunan salisil turşusunun duzlarıdır. Sintetik olaraq salisilatdan hazırlanmış və aspirin adlanan asetil salisil turşusu insult və infarktın qarşısını almağa kömək edir. Onun kiçik dozası qanı duruldur və kaplyarlarda trombların əmələ gəlməsinin qarşısını alır. Avokado, moruq, qarağat, çili bibəri, albalı kimi tərkibi salisilatlı qidalar da tromblaşmaya mane olur. Rasyonunuza zəncəfil əlavə etməyin ən yaxşı yollarından biri də günə dadlı zəncəfil çayı ilə başlamaqdır. Araşdırmalara görə bu çay bir çox sağlamlıq problemlərini aradan qaldıra bilər. 5. Qırmızı şərab. Bir çox mütəxəssisin və dietoloqun fikrincə hər gün bir stəkan qırmızı şərab içmək ürək xəstəliklərinin qarşısını ala bilər. Bildiyiniz kimi qırmızı şərab qanı durulaşdırmaq və damarların tıxanmasının qarşısını almaq kimi xüsusiyyətlərə malikdir. Lakin həddindən artıq spirt bədən üçün təhlükəlidir. Ona görə də gündə bir stəkan şərab normasını aşmamalısınız. 6. Y vitamini. Y vitamini qan laxtalanmasını bir neçə fərqli yolla azaldır. Bu təsirlər qəbul edilən Y vitamininin miqdarından asılıdır. Qan duruldan dərman içənlər böyük dozada Y vitamini qəbul etməməlidir. Y vitamini qidalardan almaq daha təhlükəsizdir. Badam, günəbaxan yağı, bütün taxıl kimilərdə Y vitamini var.